qida dəyəri baxımından liflər, vitaminlər, minerallar və sağlam yağlar ehtiva edən super qidanın adı açıqlanıb. Tərkibində təxminən 90 qida maddəsi olan qoz insan sağlamlığına müsbət təsir göstərir. Sağlam yağ, zülal və lif mənbəyi olan qoz kilo balansını qoruyur, ürək və sümük sağlamlığını yaxşılaşdırmaq üçün faydalıdır. Müntəzəm olaraq istehlak edildikdə immunitet sistemini gücləndirir, yaşlanma ilə bağlı xəstəliklər, xərçəng və ürək-damar sistemi xəstəliklərinin qarşısını alır. Qandakı melatonin səviyyəsini artıraraq yuxu rejiminə kömək eləyir. Tərkibindəki melatonin və polifenol birləşmələri sayəsində yüksək antioksidant təsirə malikdir. Həmçinin qoz glütensiz pəhriz üçün də uyğundur. Vegetarianlara və veganlara bir sıra qida və vitamin dəstəyi verir. Araşdırmalar göstərib ki, qozun müntəzəm istehlakı yeməkdən sonra meydana gələn pis xolesterin olaraq təyin olunan aşağı sıxlıqlı lipoproteinlərin oksidləşdirici zədələnməsinin qarşısını alır. Axşam televizor qarşısında çips və şokolad yemək vərdişiniz varsa, onun yerinə daha sağlam olan qoz yeyə bilərsiniz. Araşdırmalar göstərib ki, qoz acılıq hissini azaldır və iştahın qarşısını alır. Sağlam yağ nisbətinin yüksək olması səbəbindən 100 qram qozda təxminən 674 kalori var. Sağlam bir şəkildə arıqlamaq və ilk növbədə kalorilərə diqqət yetirmək üçün qoz yeyərkən son dərəcə diqqətli olmaq lazımdır. Gündə 8-dən çox bütöv qoz istehlak edilməməlidir.